Sonra New York'ta. Bura isə Bakıda. Bakıda da artıq dünya maliyyə bazarlarına sərfəli və güvənli çıxışımız var. 2011-ci ildə fəaliyyətə başlayan Garant Invest Broker şirkəti müştərilərinə maliyyə bazarlarında xidmətlər toplusunu təklif edir. Dünyanın nəhənglərindən sayılan New York, London fond birjalarında maliyyə alətlərinə sahib olmaq sizin əlinizdədir. Maliyyə xidmətlərinin göstərilməsi üzrə ixtisaslaşmış Garant Invest 40-a yaxın beynəlxalq bazara çıxışını təqdim edir. Garant Invest şirkətinin vasitəçiliyi ilə siz öz vəsaitlərinizdən gəlir əldə edə bilərsiniz. Lazım olan məlumatlara malik olmadan maliyyə bazarlarında ticarət etmək riskli iş sayılır. Garant Invest mütəxəssisləri sizə bütün sualların həllində kömək göstərməyə hazırdır. Garant Invest ölkədə Forex xidmətini təklif edən yeganə lisenziyalaşdırılmış broker şirkətidir. İsveçə banklarının zəmanəti ilə beynəlxalq valyuta və qiymətli kağızlar bazarında ən yaxın tərəfdaşınız olan Garant Invest sizə dünya maliyyə bazarında bələdçiniz olmağa hazırdır. Garant Invest. Dəyərli bir il.